Necəsiz? Bu gün ailə bir video ilə mən sizin dostlar qarşınızdayam. Bu gün bayraqları necə tanıdığımı sizə dostlar göstərəcəm. Dərin videomuza keçək. Həndi bayraq doğru. İkinci sıradakı. İkinci dərdi. Həndi bayraq doğru. Təbii ki, yenə ikinci sıradakı Fransa bayrağı doğrudur. İkinci sıradakı. Həndi bayraq doğru. Birinci sıradakı Portugaliya. Birinci Portugaliya doğrudur. Dostlar. Bəli, doğrudur. Birinci sıradakı dedim, elə doğru doğrudur. Dostlar, çox asanlar bilirlər. İkinci sıradakı Amerikalı. Bu da çox asan dostlar. Bəli. Doğrudur. Həndi bayraq doğru. Birinci, bəli. Çox asan dostlar. Bunu daha təsib edək. Birinci təbii ki. Çox asandır. Vəli. Həndi bayraq doğru. İkinci. Birinci. Bəli, birinci. İkinci bilirdim. Həndi. Şimdi neyiz dostlar? Səhv eləmişim. Oy, bu da çox asandır dostlar, deyim mi? Bangladeş bayrağı. İki rənglər dəyişikdir və düzdür. Vəli. Yəsin görək bir dənə daha. Sim bayrağı. Təbii ki, biz ulduzlar alandı. Yəni, birinci sıradakı dostlar. Vəli, doğrudur. Həndi bayraq doğru. Təbii ki, Kolombiya. Oley, o da doğrudur. Mənə səhv etmirəmsə, bu sondur. Dostlar, bu da çox asandır. İkinci sıradakı Azərbaycan bayrağı doğrudur. Dostlar, bunda pasiya bayraqlar haqqında. Hansı sən mənə deyin və mən bunları edim. Ələ bir video edib, belə videolar istəyirsinizsə, aşağıdan kanalımıza abunə olmayı və like atmayı unutmayın. Sağ olun, salamat.